Allahverdiyevə Nailə 1975-ci il dekabr ayının 8-i Ağdam rayonunda andan olub. 1991-ci ildə orta məktəbi bitirib, kitabxanaşınaslıq kursunda təhsil alıb. 1992-ci ildə stilist və vizajı sənətini öyrənmək üçün kursa gedib. 2001-ci ildə vizajist və stilist olaraq Bakı şəhərində fəaliyyət göstərib. 2004-cü ildən isə yaşadığı rayonda öz şəxsi salonunda işləyir. Məktəb illərindən bu sənəti anasına baxaraq öyrənən Nailə xanımın bu sahəyə də həvəsi 6-7-ci sinifdən anasının sayəsində yaranıb. Ən böyük arzusu böyük bir salon işlətmək olan Nailə xanımın uğurları stilist Əfruz Əmirovanın master klaslarında və gözəlliyi yarışmalarında qazandığı sertifikatlar olub. Biz də Nailə xanıma bol-bol uğurlar arzulayırıq.